keyfiyyətli musiqilər ifa edən Şadan qrupunu dəvət edək. O səni unutdum, sən unutmadın, yaşa məhəbbətim, yaşa ürəyim. Onun üçün oxumamışıq ki, bu mahnı ilə biz sevilək. Aha. Mahnını özümüz sevdik. De görüm, de görüm, nə var, nə yox, niyə yoxsan, nə vaxtdır? Müğənni tanınmış insanlar biraz əl çatmaz olmalıdır. Gün içində bədənimizdən çıxan suyu yerinə qoymaq üçün çəkimizin 3% mislində su içməliyik. Mənim öz gülüm sən, şeyda bülbülüm sən. Baş sponsor Zeytun Bağları, əsas sponsor Aysmed Klinikası. Sponsorlar Astara Çay, Astara Düyü, Qurdason və Çınqıllı Bulaq Suyu.